Dostlarım salam, kanalıma hoş geldiniz. Bugünlər biz sizinlə deməli, güvən test toplusunun birinci bölməsinin izahına başlayırıq. Çox saylı istəklər nəzərə alaraq birinci bölmənin izahını çəkməyə qərar verdim. Əslində birinci bölmə düşünürdüm ki, digər bölmələrə nəzərən asandır. Ona görə birinci bölməni çəkməmişdim. Amma baxdım ki, bir çox insan birinci bölməni çəkməyimi istəyir. Ona görə də ilk bölmədən başlayaq. Demek deyir ki, informatika sözü hansı sözlerin birleşmesine yaranır? Təbii ki, bu konkret olarak əzbər bir qaydadır. İnformasiya ve avtomatika sözlerinin birleşmesine yaranır. Cevab edir B variantı. İkinci, informasiya proseslerine ait deyil. İnformasiyanın 4 prosesi var idi. İnformasiyanın toplanması, informasiyanın ötürülmesi, informasiyanın yada saxlanması ve informasiyanın emalı. Baxın, toplanması var, saxlanması var, emal edilmesi var, ötürülmesi var. Lakin informasiyanın obyektivliyi onun xasiyyəsidir. Sonra üçüncü də ingilis dilində olan mətnin Azərbaycan dilinə tərcümə edilməsi hansı informasiya prosesinə aiddir? Baxın, ingilis dilindən Azərbaycan dilinə tərcümə eləmək kodlaşdırmadır, düzdürmü? Biz demişdik ki, informasiyanın bir təqdim olunma formasından başqa bir təqdim olunma formasına keçidi adlanır kodlaşdırma. Və kodlaşdırma da informasiyanın emalının bir növüdür. İnformasiyanın emalının 4 növü var idi. İnformasiyanın, yeni informasiyanın yaradılması, informasiyanın axtarışı, sonra kodlaşdırma və çeşidləmə. Buna biz deyirik, deməli, informasiyanın emal edilməsi. Cavab edir burada C variantı. Sonra şagirdin riyaziyyat dərsində məsələnin həll etməsi təbii ki, yenə emal prosesinə aiddir. Biz bunu deyirik ki, eğer tətbiq məsələsi varsa, bu olur emal. Gəldik 5-ci. Günəlin sabahki dərs üçün Wikipedia'da məlumat toplaması artıq özü deyir, düzdür mü? Deyir, hansı informasiya prosesidir? Təbii ki, məlumat toplayırsa nə edir? İnformasiyanın qəbuluna. Cavab edir A variantı. Sonra, müəllim dərs zamanı yeni dərsi izah etməsi hansı informasiya prosesinə aiddir? Müəllimin yeni dərsi izah eləməsi artıq burada olur mu? İnformasiyanın ötürülməsi. Cavab edir D variantı. Sonra gələk yuxarı. Şagirdin kitabların birində 19-cu əsrin sonunda Bakının əhalisi haqqında məlumatlarla rastlaşdı. Onların əsasında cədvəl düzəltdi, diaqram qurdu və konfransda məruzə ilə çıxış etdi. Burada şagirdin məruzə ilə çıxış etməsi informasiya baxın. Deyir ki, 19-cu Bakı əhalisi haqqında məlumatlar rastlaşdı. Aha, cədvəl düzəltdi, diaqram qurdu, yəni özü üçün informasiya toplayır və informasiyanı emal edir, düzdürmü? Amma bizdən suala baxın, təkcə soruşur ki, məruzə ilə çıxış etməsi informasiyanın hansı prosesinə aiddir? Yəni, eləcə çıxış eləməyini soruşur. Nə edir burada şagird? İnformasiyanı ötürür. Yəni, informasiyanın ötürülməsinə cavab edir D variantı. Sonra, 8-də verilmiş variantlardan hansında informasiyanın emal prosesi baş verir? Elmarın musiqi dinləməsi, xeyr, burada informasiyanı qəbul edir. Səbinənin kitab oxuması yeni informasiya toplayır. Şagirdin dərs danışması informasiyanı ötürür. Elnarənin rəfiqəsinin telefon nömrəsini yaddaş kitabçasında qeyd etməsi bu informasiyanın saxlanılmasıdır. Y variantında şagirdin sınav imtihanında təlini həll etməsi artıq bu olur mən informasiyanın emalı. Gəldik. Verilmiş variantların hansında informasiyanın saxlanması prosesi baş verir? Yenə eyni şəkildə. Elmarın musiqi dinləməsi informasiyanın toplanmasıdır. Səbinənin kitab oxuması yeni informasiya toplanılır. Şagirdin dərs danışması informasiyanı ötürür. Elnarənin rəfiqənin telefon nömrəsini yaddaş kitabçasında qeyd eləməsində informasiyanın saxlanması cavab verir D variantı. İnsan vizual informasiyanı gözü vasitəsilə alır, göz orqanı vasitəsilə. Taktil informasiya dəri vasitəsilə qəbul edir. Qoxunu burundan qəbul edir, təbii ki, C variantı. Yəni, bunlar çox primitiv sayıdə suallardır. İnsan dadı nə ilə alır? Dilindən alır. Səs informasiyasını təbii ki, qulaqla eşidir. İnsan qəbul etdiyi informasiyanın 80-90%, yəni daha çoxunu gözünün vasitəsilə alır. Cavab edir A variantı. Toxunaraq qəbul etdiyimiz taktil informasiyadır. Görməklə qəbul etdiyimiz vizual informasiyadır. Sonra, Nailə portağalın qabığına toxunaraq onun qabığının naxamar olduğunu hiss etdi. Bu zaman toxunaraq aldığı informasiya nədir? Taktil informasiyadır. Düzdürmü? Cavab edir nə? B variantı. 19. Biri informasiyanın əsas xassəsi deyil. Obyektivlik xassəsi var, tamlığı var, etibarlılığı var, aktuallığı var, lakin kütləvilik xassəsi bu alqoritmə aiddir. Bu, demək, informasiyanın xassəsi deyil. 20-ci sualda informasiyanın əsas xassələrini seçin. Obyektivlik xassəsi var, etibarlılıq var, nəticəvilik var, adekvatlıq var. Demək, müəyyənlik yoxdur. Bu, belə deyək, alqoritmdədir. Determinlikdə alqoritmdədir. 5, 6, diskretlikdə alqoritmdədir. Anlaşıqlıq var. Deməli, 5, 6, 7,
informasiya əsas xassələrini seçin. Hə, bizə əsas xassələri lazımdır bizə. Biri götürürük, bir, iki, sonra demək olmalıdır burada adekvatlıq, dörd, müəyyənlik getdi, bir də səkiz. Bir, iki, dörd, səkiz cavab verir A variantı. Tamam, bu elədi 20, sonra gələk 21-ci suala. Ayan rəfiqəsi Gülnara ev ünvanını söyləyərkən mənzilin nömrəsini verməyi unutdu. Bu zaman ama Ayan informasiyanın hansı xasiyyəti pozmuşdu? Təbii ki, tamlığı pozub da. Hər şeyi deyibdi. Bax, biz deyirdik ki, bir şey haqqında nə qədər çox məlumat biliriksə, o informasiya bizim üçün o qədər tam olmuş olur. Yəni, ev ünvanını deyibdi, amma tam deməyib də, hamısını deməyib, düzdür mü? Gələcək ünvana, məsələn, küçüyə gəlib, binanı tanıyıb, amma hansı, məsələn, neçənci mərtəbədə olduğunu da bilir, amma hansı qapı olduğunu bilmir. Demək ki, informasiya nədir? Tam deyil. İnformasiya var, amma tam deyil. Cavab edir D variantı. Mələk ingilis dilində olan mətni rus dilinə tərcümə etdi. Mələyin mətni tərcümə etmə prosesi informasiyanın hansı prosesinə aid etmək olar? Biz bayaq harmını dedik. Bir dildən başqa dilə çevrilməsinə adlanırdı kodlaşdırma. Kodlaşdırma da informasiyanın emalının bir növüdür. 23. Samirin ikili say sistemində verilmiş ədədi onluq say sisteminə çevirdi. Aha, çevirmə işləri apardı. Yenə kodlaşdırma elədi. Düzdür mü? İkili say sisteminin təbii ki, təqdim olma forması başqadır. Onluq say sistemi təqdim olma forması başqadır. Buna görə kodlaşdırma da nəyin növüdür? İnformasiyanın emalının növüdür. Elnari riyaziyyat dərsində məsələni məntiqi mühakimə yolu ilə həll etdi. Bu zaman Elnarənin məsələni həll etməsi informasiya emalının hansı növünə aid etmək olar? Təbii ki, bu da emalının dedi ki, 4 dənə növ var, düzdür mü? Yeni informasiyanın yaradılması kodlaşdırmaya aid demək xeyir. Çünki bir formadan başqa formaya çevirməyibdir. İnformasiyanın axtarışına aid demək xeyir. Nəyə axtarırıq ki, biz burada? Heç nəyə, düzdür mü? Yəni, axtarış eləmirik. Sadəcə olaraq məsələni həll eləmişik, amma bir yeni üsulla. Çeşitliyirikmi? Çeşitləmə, yəni nəyəsə görə uyğunlaşdırma, filtrləmə də deyə bilərik biz buna. İnformasiyanın saxlanması tamamilə başqa bir şeydir. Qalır nə? Yeni informasiyanın yaradılması. Gülnar rəfiqəsi Samirəyə ingilis dilində məktub yazdı. Lakin onun rəfiqəsi ingilis dilini bilmirdi. Gülnar informasiyanı təbii ki, anlaşıqlı xasiyyəsini pozmuşdu. Çünki mən əgər bu şeyi başa düşmürəmsə, o mənim üçün anlaşıqlı deyil. Ona görə də olur cavab burada Y variantı. 26. Aha, burada deyəsən uyğunlaşdırma olmalıdır. Gəlin bunu biraz uzaqlaşdıraq. Variantlarımız görə uyğun gələrmi belə. Aha. Demək, yoldaşlar, baxaq belə. İnformasiyanın deməli, bunu yazsaq daha yaxşı olur. Gəlin yazaq. Okay. Başladıq. Aktuallıq. Baxıram. İnformasiya nəzərdə tutulan şəxsin başa düşdüyü şəkildə verilməlidir. Bu olmalıdır anlaşıqlıq. Yəni, mən başa düşürəmsə, biz deyirdik, məsələn, mən dərsi izah eləyirəm sizə, sizin başa düşə biləcəyiniz dildə. O zaman bu informasiya nə olur? Anlaşıqlı informasiya olur. Obyekt və ya hadisə haqqında toplanmış informasiyanın miqdarı ilə müəyyən olur. Yəni, nə qədər dedim bayaqlarım, çox məlumat bilirəmsə, bu mənim üçün o qədər nə olmuş olur? Tam olmuş olur. C variantında informasiyanın cari vəziyyətə, baxın, cari vəziyyət, cari zaman sözü gördüsə, bu olur nə? Aktuallıq. Cavab edir burada C variantı. D variantı, informasiya işin real obyektiv vəziyyətinə uyğunluq dərəcəsidir. Adekvatlıq. Burada edir D variantı. Müxtəlif mənbələrdən alınan informasiyalar üst üstə düşməlidir. Y variantı da aiddir etibarlıq. Deməli, 1C, 2A, 3B, 4Y, 5D cavab edir B variantı ödəyir burada. Sonra baxaq, 27. Heç kəsin şəxsi fikri və mühakiməsindən asılı olmayan informasiya obyektiv informasiyadır. Yəni, heç kimin fikrindən asılı deyilsə, bu informasiya obyektivdir. Bizi əhatə edən aləmdə gördüyümüz təsvirlər, obyektlər, müəyyən zaman ərzində eşitdiyimiz səslər informasiyanın hansı formasına aid edir? Əhatə edən aləmdə gördüyümüz təsvirlər, obyektlər, müəyyən zaman ərzində eşitdiyimiz səslər. Hə, yəni burada ətrafımızdan söhbət gedir, düzdür mü? İnformasiyanın deyir ki, hansı formasına aiddir? Formalar neçə cürüydü? 2. Analog və rəqəmsal. İndi baxaq. Dedik ki, analogun ikinci adı kəsilməzdir. Rəqəmsalın digər adları da var idi. Kəsilən və diskret. Baxaq, diskret, kəsilən, rəqəmsal. Üçü də eyni şeydir, düzdür mü? Digitalda rəqəmsalın ingiliscə variantıdır, belə deyək. Ona görə cavab olur nə? Analog, D variantı. Sonra baxaq, xüsusi kodlarla kompüterə qurğulara verilən informasiya, informasiyanın hansı formasına aiddir? Gəlin baxaq, rəqəmsal, aha, analogdur, kəsilməzdir, eyni şeydir, düzdür mü?
Demek ki B ilə D variantı çıxırıq. Deşifrə edilmiş, belə deyək də, kodlaşdırılmamış deməkdir əslində bu. Sonra təbii də getdi. Təbii ilə analog deyərdim ki, eyni şeydir, amma əslində təbii deyə bir forma yoxdur. Ona görə cavab olur nə? Analog, rəqəmsal informasiya daha doğrusu A variantı. Sonra birdən çox beyində misal, məsələ və yaxud da fikirləşəndə cümlələrim qarışır. Bilmirəm, bu hər kəs də belədir, yoxsa yox məndə, amma cümlələrim hamısı bir-birinə qarışır. Demək, bu, elə olubdur ki, məsələn, burada bir neçə misalı izah eləmişəm. Variant olaraq hər bir şey hazır, misalın cavabı hazır, amma variant olaraq başqa bir variant yazmışam. Əslində, normalda mən videolarımı gecə saatlarında çəkirəm, çünki çox da çatdıra bilmirəm. Ən əsas da həftə sonları çəkirəm, bugün həftə içidir, amma həftə sonları daha çox çəkə bilirəm. Və səhərin yorğunluğu gecəyə təsir elədiyinə görə videolarımda bəzi problemlər yarana bilir. Yəni, bəzi şeyləri yanlış deyə bilirəm. Və yaxud orada Unicode sözünü oxuyuram, amma ikiyə vurmuram. Yəni, belə hallar ola bilir. Buna görə də bunu nəzərə almağınızı sizdən xahiş edirəm. Yəni, yorğun olduğum üçün əslində belədir. Videolarım hamısı gec saatlarına çəkdiyi üçün. Gələk 30-cu suala. Ən kiçik informasiya ölçü vahidi nədir? Ən kiçiyimiz bitdi. Əsas informasiya vahidimiz isə bayt-dır. Bunu bir qayda olaraq yadınızda saxlayın. Ən kiçik ölçü vahidimiz bitdi. Əsas ölçü vahidimiz isə bayt-dır. 32-ci sualda binary digit sözünün mənası bit. İkilik rəqəmi deməkdir. B variantı. Bu bitin elə bir ki, açılışıdır da deyək. Sonra, kompüterin yaddaşında bütün növ informasiyalar hansı say sistemində kodlaşdırılır? Baxın, yanınızı saxlayın. Bu sualı formalara, fərqli-fərqli formalara sağa soruşurlar. Deyirlər ki, kompüterin yaddaşında, əməli yaddaşda, sərt diskdə və yaxud da operativ yaddaşda ola bilər və s. sizə fərqli-fərqli yaddaş növlərinin adı çəkir. Deyir ki, hansı informasiyalar hansı say sistemində kodlaşdırılır? Bir qayda olaraq bunu yanımıza saxlayırıq ki, ikilik say sistemində kodlaşdırılır. Niyə? Çünki, baxın, kompüterə biz nəyisə başa sala bilmərik, düzdürmü? Çünki o bizim üçün cansız bir qurğudur. Biz onu nəyisə, yəni insandan fərqli olaraq o cansız bir qurğudur və onun dərk etmə qabiliyyəti yoxdur. Sadəcə olaraq, ikilik kodlarından o nəyi başa düşür? Yəni, hansı məntiq elementlərlə? Sıfıra biz deyirik cərəyan keçirməyən hal, bir isə cərəyan keçirən hal. Yəni, bunun məntiqli açıqlaması budur ki, sıfırda cərəyan keçirtmir, birdə cərəyan keçirir. Ona görə biz bax, sıfır və birlərlə kodlaşdıraraq, kompüterə hər hansısa bir məlumatı mənimsədə bilirik. Ona görə də cavab olur A variantı. Bunu bu şəkildə yadınızda saxlasanız, yəni sizin üçün o qədər də çətin olmayacaq bunu oxşar suallar tapmaq. Sonra 34. Bir bit informasiyanın dəyəri 1-0 və yaxud da 1-1-ə bərabərdir. 35. Bir byte informasiyanın dəyəri 8 bitə bərabərdir. B variantı. 2 üstündə 10. Aha, bu hesablamalara gəlməmişdən əvvəl sizə bir şey göstərim. Demək, 3 dəqiqə. Aha. Var idi bizdə bit, sonra gəlirdi byte, sonra kilobayt, megabayt. Əslində, mən bunları misal zahında izah eləmişdim. Gigabayt, terabayt və petabayt. Bu an belə bir, deməli, sizin üçün ardıcılıq yazmışdım. Demək, kiçikdən böyüyə doğru gedəndə bölmək lazımdır. Buradan bura gedəndə bölməliyəm 2 üstündə 3-ə. Buradan bura keçəndə bölməliyəm 2 üstündə 10-a. Bu ardıcılıqla davam edirik hamısını. Nə edirəm? Dedik ki, kiçikdən böyüyə doğru keçəndə bölməliyəm 2 üstündə 10-a. Aha, bu şəkildə davam edək. 2 dəqiqə. Bölək 2 üstündə 10-a. Böyükdən kiçiyə doğru keçəndə bura. Vurmalıyam 2 üstündə 10-a. Eyni şəkildə davam edirik. Vuraq 2 üstündə 10. Vuraq 2 üstündə 10. Burada vuraq 2 üstündə 10. Burada vuraq 2 üstündə 10. Burada vuraq 2 üstündə 10. Aha. İndi yaxşı, bəs mənə desə ki, baytdan megabayta keçid lazımdır. Düzdürmü? Baxın. Baytdan megabayta keçməyimi istəyirsə, oxlarımın istiqamətində diqqət edin. Əslində, mən bunu üstdən aparmalı idim. Üstdən çünki bölümlər yazmışam. Deməli, baytdan megabayta keçəndə bölməliyəm 2 üstündə 10-a. Daha doğrusu 20-yə üzr istəyirəm. Baxın, altında neçə dənə rəqəmi var? 2 üstü 10, 2 üstü 10, düzdürmü? Baxın, bunların bir-birinə hasili nədir? Hasilin tapında üstlər toplanılır, düzdürmü? Olmalıdır nə? 2 üstündə 20. Və yaxud da, tox ki, deyirəm, belə yazıq da, megabaytdan keçmək istəyirəm terabayta. Nə eləməliyəm? 210, 210, neçə eləyir bölməliyəm 2 üstündə 20-yə.
bu şəkildə yazmaq lazımdır. İndi bu cədvələ əsasən işləyəcəm mən tapşırıqlarımı. Amma bunu yadımızda saxlamağa çalışırıq cədvəli. Sonra sualları bu şəkildə işləyir. Bəxtlar məsələn bizdən soruşdu ki, bir bayt bərabərdir neçə bitə? Biti yazım, bir dəqiqə. Aha, baxın, baytdan bitə keçdir də, düzdür mü? Baxın, baytdan bitə keçəndə bu olmalıdır. İki üstündə 3 yerə yazmışam, iki üstündə 10. Buradan bura keçəndə nə etməliyəm? İki üstücə vurmalıyam. Yəni olacaq iki üstündə 3, o da bərabərdir 8 bitə. Bu şəkildə. Bu cədvəli bilsəniz, əslində yerinə qoyub hesablamaq çox rahatdır. İndi gəlin bunu cədvəlsiz yadımıza saxlayaraq eləməyə çalışaq. Məsələn, gələk iki üstündə 10 bayt deyil nəyə bərabərdir? İki üstündə 10 bayt bərabərdir. Baxa, baytdan bu tərəfə nə idi? Kilobayt idi, düzdürmü? Baytdan kilobayta keçid eləyəndə bölməli idim iki üstündə 10-a. Demək ki, mən iki üstündə 10-u bölsəm iki üstündə 10-a bərabərdir deməli, 1 kilobayt eləyir. Bunu artıq mən kilobayta çevirmiş oldum. Cavab eləyəndə 1 kilobayt C variantı. İki üstündə 20 baxırıq. Bit idi, bayt idi, kilobayt idi, sonra megabayt idi, düzdür mü? Deməli, baytdan megabayta keçəndə 2 üstündə 10, 2 üstündə 10 belə. Neçə eləyir? 2 üstündə 20 eləyir ümumi olaraq. Yəni, bölməliyim 2 üstündə 20-yə. Bunu 2 üstündə 20-yə bölən nə eləyir? 1 megabayt cavab eləyir B variantı. Əslində, bunları əzbər olaraq da yadınızda saxlaya bilərsiniz. Yəni, kitabda əzbər şəkildə də var. Amma mən əzbərsizin tərəfdarıyam daha çox. Birinci qruplar adətən əzbərləməməyin tərəfdarı olduğuna görə əzbər etməməyin tərəfdarıyam. Yəni, o cədvəldən çox asanlıqla istifadə edə bilərsiniz. Məsələn, görərdim ki, dəftərin ilk səhifəsinə yazasınız o cədvəli. Daha sonra ondan istifadə edərək işləyəsiniz misalları. Burada da eyni şəkildə. 2 üstündə 30 bayt deyir nəyə bərabərdir? 2 üstündə 30-a bölərik bunu. Deməli, nə idi baytdan sonra? Kilobayt, megabayt, gigabayt. 3-dən oldu mu? 2 üstündə 30, 1 gigabayta bərabər. Sonra, 2 üstü 40-ın nədir? Gigabaytdan sonra nə gəlirdi? Terabayt gəlirdi. Cavab olur nə burada? D variantı. Burada daha doğrusu. D variantı. Sonra gəlirdi? Petabayt gəlirdi. Y variantı. 41. Mən sizə bunları yazmadım. Petabaytdı. Deməli, əslində bunların adını doğru düzgün mən də bilmirəm. Bunlara ehtiyac yoxdur əslində əzbərləməyincə. Aha, ardıcılığı bir dənə yadımda salaq. E, Y, Z olmalıdır səhvlərimizdə ya da E, Z, Y olmalıdır bu şəkildə. Bu E-dir, onu bilirəm ki, bu da ya Y-dır ya da Z-dır. İkisindən biri olmalıdır, 7, 80, belə bu şəkildə. Yəni, bunlar əslində deyim ki, bizə lazım olmayacaqdır. Bunları öyrənməyinizə dəyməz əslində. Keçək. Yəni, bizə lazım olan şeylər bunlardır. Gələk 5 kilobayta. 5 kilobayt deyil neçə bayt? Aha, bu qəşəng sualdır artıq. Ki, biz artıq işləməyə başlayırıq, burada öyrənməyə çalışırıq. 5 kilobayt. 5 vurulsun. 5 vurulsun. Ya da belə yazaq. 5 kilobayt bərabərdir. 5 vurulsun. Məndən bayt istəyir. Düzdür mü? Deyir, bayta keç. Bayt. İndi gəlin baxaq. Mən nə edirdim? Kiçikdən böyükdən kiçiyə keçdiyimə görə vurma yazdım bura avtomatik olaraq. Böyükdən kiçiyə. Birinci bayt idi, sonra kilobayt idi. Düzdür mü? Bura belə yazmışdıq bu şəkildə. Bu olur nə? Vuraq 2 üstündə 10. Deməli, mən bunu vurmalıyam 2 üstündə 10-a. Cavab verir D variantı, özü verirdi. Və yaxud da 5120 də verə bilər bunu açıq şəkildə yazası olsa. Buna baxaq 45-ə. 2 megabaytın deyil nəsə kilobayt. Gəlin burdan da megabayt yazaq. Aha, megabaytdan kilobayta keçəndə də vurmalıyam 2 üstündə 10-a. Gəlin baxaq. 2 deyil megabayt, neçə kilobaytdır? Bərabərdir, kilobaytı da buraya yazıram. Kim burada olduğu kim var yazıram. Bərabərdir. Megadan kilobayta keçəndə ilə 2 üstündə 10-a vur deyir. Vurmalıyam 2 üstündə 10-a. Onu da vurun deyir. 2048 kilobayt. Cavab eləyirin A variantı. Yəni burada A variantı. Durun baxaq 46-ya. Demək. 3 gigabayt neçə kilobaytdır? Aha, yenə cədvəlimi yazmağa çalışıram. Deməli, kilobayt, megabayt, gigabayt. Aha, gigabaytdan kilobayta keçəndə belə idi, belə idi. Düzdür mü? Yəni 2 üstündə neçə? 20-yə vurmaq lazımdır. 2 üstündə 20-yə. Yəni 3 vurulsun 2 üstündə 20. Yəni bu qabağındakını vurmalıyam 2 üstündə 20-yə cavab eləyirəm D variantı. Sonra 46-dan sonra gəlin baxaq 47-yə. Yazaq bunu. Demək, nə idi burada? Var idi birinci bit. Byte. Mən hər dəfə yazmaq məcburiyyətində qalıram. Çünki məndə kompüterdə qalmır da bu yazılar. Kilobayt, megabayt, deməli gigabayt, terabayt. Tapdıq. Deməli, mənə deyir ki, bitdən terabayta gəl.
Buradan bura okey. 2 üstünde 3'üydü. Buradan bura 2 üstünde 10'uydu. Buradan burada 2 üstünde 10'uydu. Buradan burada 2 üstünde 10'uydu. Buradan burada 2 üstünde 10'uydu. Düzlüğü ne kadar ilerdi? 1, 2, 3, 4. Elə 2 üstünde 43'ü. Elə 2 üstünde 43'ü bölsəm. Cavab eləyə 1 TB. Yəni baxın bitdə terabaytı keçirədim. Cavab eləyə burada A variantı. 33'e gəlin baxaq. 3, 13, 23, 33 gəlir gigabayta, düzdür mü? Deməli nəyə bərabərdir? 1 GB. Niyə 1 GB? Elə 2 üstündə 33 biti. Böldüm 2 üstündə 33-ə. Eləyir neçə? 1 GB. Bu da buna görə. Sonra baxaq digərinə. 48 getdi 49. 49-da da yenə eyni qayda. Nə idi bizdə? Bit idi, sonra byte idi. Sonram da kilobayt idi bu ardıcıllıqla. Bitdən bayta ne inirdim? Bölürdüm 2 üstünün 3'e. Baytdan kilobayta keçəndə bölməliydim 2 üstündə 10'a. Bitdən avtomatik olaraq kilobayta gəlmək nötr bu ikisini de götürür, düzdür mü? Yəni bölməliydim 2 üstündə 13'e. Bunu 2 üstündə 13'e böləsi olsa bitdi nəyə bərabərdir? Bunlar ixtisar gelir, qalar nə? 1 kilobayt. Cavab edir C variantı. 2 üstündə 23 de eyni şəkildə. Buradan sonra megabayt gəlirdi, düzdür mü? Baxın, bitdən gəlməliydim bura. Bunun da bir dənə küstü onu var idi axı. Elirdi neçə? Küstündə 23. Yəni bunu da küstü 23'e bölsəm, bunlar da gelirdi, qalardı nə? 1 megabayt. 50'dən sonra 51. Küstündə 35 bit nəyə bərabərdir? Aha, burada artıq görürsünüz 33 deyil, 35'dir. Demək, xarım, gəlin belə bir şey yazmışdıq. Bitdi, baytdı. Bit yazdığına göre bitten başlarım. Sonra kilobayt idi, sonra megabayt idi, sonra gigabayt idi. Bitten bayta geçende küstü 3. Küstü 15, 13, 23, 33. Ben bunu bir de böyle geçsem küstünde 43 eleyecek. Düzdür mü? Ama ben bu 43'e bölebilmirim de. Çünkü 35'i aşır. Küstünde 35'i ben böyle bölerim. 2 üstünde 33'e. O da yerine 2'nin kvadratı. Yani 4. 4 neye beraberdi? Gigabayta. Cevap yerine A variantı. 8 kilobayt neçə bitə bərabərdir? Yazıram 8 kilobayt bərabərdir. 8 vurulsun. Kilobaytdan bitə keçən nə eləməliyəm? Baxın, kilobaytdan bitə bu şəkildə, bir de bu şəkildə. Bunu vurmalıyım ki üstündə 10'a, bir de vuraq ki üstündə 3'e. Düzdür mü? Cəm olaraq nə eləyir? Üstlər ki üstündə 13. Bu 8 de 2'nin kubu olduğuna göre onu da vursam ki üstündə 13'e bərabər edir 2 üstündə 16. Yəni cavab verilən A variantı. 53 gəldik. Sürətli izah eləyirəmsə, zəhmət olmasa onu qeyd eləyərsiniz. Mən növbəti dəfə üçün daha yavaş izah eləməyə çalışırım. Çünki düşünürəm ki, bunlar asan misallardır və sadəcə olaraq bunun yolunu bilsəz, alışdırırsanız özünüzü. Davamlı olaraq artıq təkrar-təkrar özünüzü işləyə bilərsiniz. Deyir ki, bu neçə bitə bərabərdir? Yenə eyni şəkildə cədvəliniz olur üstünüzdə. Kilobayt idi, sonra megabayt idi, düzdür mü? Megabaytdan bitə qayıdanda belə, belə, belə bu ardıcıllıqla qayıdırıq, düzdür. 10, 20, 23. 2 üstündə 23 oldu. Hamısı bir yerdə. Bu hamısını bir yerdə. Tamam. Deməli, mən 22'ni, 22 megabaytı çevirmək istəyirəmsə, əgər bitə, 22'ni vurmalıyım ki üstündə 23'e. Aha, burada yoxdur da belə bir şey, düzdür mü? Mən bu 22'ni 2 vurulsun 11 şəklində göstərə bilərəm. Bəli. Ona görə də cavabım olur. Nə? 11 vurulsun. Bu 2 üstündə 1 deməkdir. Əsası eyni olanlar vuranda üstlər toplanır. O da olur 2 üstündə 24. Cavab edir neçə? Y variantı. İndi gəlin megabaytdan sonra gigabayt gəlir. Buradan bura qayıtmaq. Mənə deyir ki, gigabayt neçə bayta bərabərdir? Buradan mənə bayta gəlməyimi istəyir. Baxın, bura gəlməyimi istəyir. Deməli, baxın 10, 20, 30. Deməli, mən bunu vurmalıyım 2 üstündə 30'a. Yəni 12'yi vurulsun 2 üstündə 30 bərabərdir. 12 özü 3 vurulsun 4 deməkdir. 4'ü de 2'nin kvadratı şəklində yazsam. Bu olar mı? 3 vurulsun 2 üstünde. Əsaslar dediğim eyni olanda qüvvət üstləri toplanır. 32. Cavab verir 3 vurulsun 232 C variantı. 55. Gəldik əsas məsələlərə. 55-ə. 4 megabaytın üstünə deyil 23 kilobayt gəl. İndi gəlin baxaq. Yenə yazıram. Bit, kilo, gigabayt, istəyirəm. Sonra kilobayt, gəl musibət səni gətirir olmasın. Bit, sonra byte, sonra kilobayt, sonra megabayt, sonra gigabayt və s. İndi gəlin baxaq.
Mən burada ya megabayttan kilobayta keçməliyəm, ya da kilobayttan megabayta keçməliyəm. Bir dənə baxaq, kilobayttan megabayta keçməkdə ötürü bölməliyəm 2 üstündə 10-u. Düzdür, mən bunu 2 üstü 10-a bölsəm heç bir şey əldə edə bilmirəm. Yəni 23.024-ə bölməklə heç bir şey əldə edə bilmirəm. Amma megabayttan kilobayta keçsəm, vurmalıyam 2 üstündə 10-a. Yəni mənim bunu vurmağım, bunu bölməyimdən daha çox sərf elədiyinə görə bunun üzərində işləyirəm. Yəni megabaytı kilobayta keçirirəm. Ona görə yazıram 4 vurulsun 2 üstündə 10. Əslində 2 üstündə 1024 deyil, kilobayt. Üstə gələk 23 kilobayt. 4024-ə vuran deyir 4096. Üstə gələk 23. Cavab eləyir. Deməli 9. Bu elədi 1, 1 yadda 1. 4119 cavab eləyir. De, a. 4119 kilobayt A variantı. Mən də çalışmışdım. Bayt yox, kilobayt. Cavab edir A variantı. Yorğunluq artıq öz təsirini göstərir. 55, 56. Aha. 56-cı suala baxaq. Demək, deyir ki, hesablayın. 4 kilobaytdan çıxaq 96 bayt. Yenə yazıram. Bayt'dan sonra nə gəlirdi? Kilobayt, düzdür mü? İndi baxın. Buradan bura baytdan kilobayta keçmək üçün bölməliyəm 2 üstü 10-a. Amma kilobaytdan bayta keçsin, nə edirəm? Vururam 2 üstü 10-a. Ona görə də mənim kilobaytdan bayta keçməyim daha çox sərf eləyir. 4-ü mən 1024-ə vursam, yəni bu olar baytda, düzdür mü? Baytdan ifadə edirəm. Çıxaram 96 baytı, yenə bərabərdir. 4096-dan çıxıram 96-nı, bərabər olur 4000-ə 1, 2, 3. Cavab edir burada nə? C variantı. Sonra baxaq görək bugün neçə, bilmirəm, sual yaza bilərik. İnşallah ki, çoxusunu yaza bilərik. 57. Boş disk 3072 MB tutumdan ibarətdir. Bu diskə 2 GB həcmində film, 55 MB həcmində musiqi, 3072 KB həcmində mətn sənədi yazıldı. Diskdə neçə MB boş yer qalar? Bu bilirsiniz nə deməkdir? Deyir ki, tutaq ki, vedrəmin tutumu 15 kiloqramdır. Bura mən 3 kiloqram alma qoydum, 2 kiloqram banan qoydum, 1 kiloqram armud qoydum, 2 kiloqram tutaq ki, üzüm qoydum. Deyir ki, nə qədər yerim boş qalar? Mən 15 kiloqramla həmin bu dediklərimin cəmini 7 kiloqram elədi səhvlənməmsə. Hə, çıxaram, qalar yerdə neçə? 8 kiloqramım, düzdür mü? Bu da eyni şəkildədir. Sadəcə olaraq burada ölçülər fərqli verilibdir məndə. 1 kilobaytdır, 1 megabaytdır. Yəni əsas olaraq mən burada verilmiş sənədlərin həcmini toplayaram. Bu ümumi dənə çıxaram. Yəni bu şəkildə yazaram. Yazaram ki, gəlin buradan başlayaq yazmağa. 3072 megabaytdan çıxaq. Mötərizədə hamısını toplayaram. Yəni 2 GB üstə gələk 55 megabayt üstə gələk 3072 kilobayt. Artıq burada çevirmə işlərim işə düşür. Məndən megabaytını soruşur, bilmədim. Demək, mən nə edirəm? Megabayta gətirərəm hamısını. Gəlin gətirək. Kilobaytdan kilobayt idi, megabayt idi, sonra gigabayt idi, düzdür mü? Kilobaytdan megabayta gələndə nə etməliydim? Bölməliydim 2 üstündə 10-a. Mən bu 3072-ni bölsəm 2 üstündə 10-a, bunun özü 3 vurulsun 2 üstündə 10 deməkdir. Bu 2 üstü 10-lar ixtisar getsə, qalar bunun ümumi nəticəsi 3 MB. Bu bir kənarda. 55 MB-ım zaten çevrildi. İndi gəl baxaq. Gigabayttan megabayta keçməkdən ötürü vurmalıyam 2 üstündə 10-a. Yəni mən də 2-ni 2 üstü 10-a vuranda 2048 eləyir. Bunun da qiyməti elədi neçə? 2048 MB təbii ki. Sonra heç nə, bunları topluyuram bir yerdə. 2048-in üstünə gələrəm. 55 üstü 3 gələndə 58 eləyir. Düzdür? 58-i. 6 bir yadda, 9, 10, 0 bir yadda, 1, 2. Sonra mən 3072-dən çıxaram bu ümumi nəticəmi, cəmimi. 2, 1, 0, 6-nı. 12-dən 6 çıxan deyir 6. Bunun qiyməti elədi 6. Bundan bir onluq verir. 9-dan da bir çıxan da elədi 8. Daha doğrusu 10-dan bir çıxan deyir 9. Burada da birini vermişik 0. 966 megabayt cavab verir burada nə? D variantı. Belə. Sonra gələk 58-ə. Boş disk 2 GB tutumdan ibarətdir. Bu diskə 512 MB həcmində film, bu qədər həcmində musiqi, bu qədər həcmində mətnlər yazılanda, bu qədər fayda silindi, diskdə neçə megabayt boş yer qaldı. Tam olaraq sizə belə bir şey deyim, ən qısa olaraq.
Baxın, axırda deyir ki, 512 kilobayt həcmdə mətn sənədi yazıldı, 512. 512 həcmdə fayl silindi. Yəni, bunun yazılıb silinibsə də bunlar eyni informasiya. Demək ki, bunların heç bir əhəmiyyəti yoxdur, gedir bunlar. Zaten həm bir dəfə üstünə gəldim, bir dəfə eyni şey çıxdımsa sıfır eləyəcəkdir. Amma yenə də yaxşı hər ehtimala qarşı yazar. Deməli, 2 GB-da tutumu, düzdür mü? Aha, denilsə boş qeyir. Yenə bundan çıxaram eyni şey, eyni şəkildə. 512 megabaytım, üstə gələk 256 megabaytım, üstə gələk 512 kilobaytım, bir də çıxaq 512 kilobaytım. Yəni, məndən bu kilobaytların artıq bunların nəmi qalmadı da, bundan bunu çıxanda sıfır elədi, heç bir şey qalmadı. Məndən cavabı nəyini istəyir megabaytla. Aha, bu tərəfin megabaytla da zaten bu ikisini toplamalıyam, düzdür. Bu da eləyəcəkdir bizdə deməli 8, 6, 768 səhv eləmirəmsə, düz hesab aldım deyilsin, megabayt. Burası okeydir. Gəldik bura. Gigabaytdan da megabayta keçəndə dedik ki, birinci megabayt gəlir, sonra gigabayt. Düzdür mü? Gigadan da mega keçəndə küsdana vurmalıyım. Yəni, nəticə olaraq 2048-dən çıxaram 768-i. Demək, bura elədi 0. 14-dən 6 çıxan deyir 8, 9-dan 7 çıxan deyir 2, 1280 cavab verilən A variantı. Bu 58-ci çıxan. Sonra verilən nədir? 3 dənə bizim əsas elementimiz var idi. Verilən informasiya bilik. Verilən mənası olmayan informasiyadır. Demək, dərk olunma vasitəsilə alınan informasiyadır. Xeyir, mənası olan məlumatdır, mənası olan informasiyadır əslində. Yəni, adlanır informasiya. Qərar qəbul etməyə imkan verən informasiya bilikdir. Duyğu üzvlərimiz vasitəsilə qəbul etdiyimiz informasiya xeyir, onlar normal, adi informasiyadır. Hər hansı məlumatdır və onların mənasının olub-olmaması özündə əhəmiyyət daşımır, cavab verir deyə variantı. Bəli. Sonra gələk 60-cı suala. Aşağıdakılardan hansı verilənlərin tipinə aid deyil? Verilənlərin tipləri hansıydı? Baxın, hesabi tip var idi, mətn tipi var idi, məntiqi tip var idi, göstərici tip var idi, amma sorğu tipi deyə bir şey yox idi. Sonra gələk digər sualı, 61. İnformasiya nədir? Dərk olunma vasitəsilə alınan informasiyadır, mənası olan verilənlər, cavab edir B variantı. Yəni, bir şeyin ki, mənası varsa, o bizim üçün nədir? İnformasiyadır. Sonra gəldik bilik. Bilik nədir? Baxın, bu bayaqların bunu oxuduqda düzdür mü? Qərar qəbul etməyə imkan verən informasiya cavab edir C variantı. Sonra, ötürülən informasiyanın həcmi hansı düsturla hesablanır? Bu düstur çox əslində rahat bir düsturdur. Fizikadan biz belə bir düstur keçmişik də, S bərabərdir VT. Biz keçməmişik, yəni ümid edirəm ki, bu düsturu bilirsiniz. Yol bərabərdir sürətlə zamanın hasilinə. Əslində bu da eyni düsturdur, yəni. Sadəcə olaraq burada Q mənim həcmimdir, buna biz deyirik həcm. Sonra Q bərabərdir, V sürətdir, yenə sürət və T də zamandır. Zaman. Şu, bu şəkildə zaman. Aha, cavab olur nə burada B variantı. Yəni, konkret əzbər olan bir qaydadır. Gələk 64-cü suala. Demək, ADSL-i bağlantı vasitəsilə verilənlərin ötürülmə sürəti. Nə edirəm burada? Yazıram hamısını. Nə verilirsə onu yazıram. Yazıram V bərabərdir. Sürəti verir, düzdür mü? 8 megabit bölək saniyə. Burada mən çevirmələrində bilirəm ki, problemi yaşayırıq. Bu bağlantıda 16 megabayt həcmli fayl neçə saniyə ötürülər? Faylın həcmini də verirdi. Q də bərabərdə 16 megabayta. Mənim zamanı soruşur. T bərabərdə sual. İndi Q bərabərdir VT düsturuna əsasən. T-nin qiymətini tapanda mən Q-nü V-yə bölməliyim, düzdür mü? O zaman T də bərabərdir. Q-nün qiyməti 16 megabayt bölünsün 8 megabit. Artıq bölmə olanda yuxarı çıxır saniyə. Burada olur vuraq saniyə şəklində. Yəni, bu riyaziyyatdan gələn bir qaydadır. Burada mən bölək kəsri xətti çəkib aşağı yazdığıma yuxarı çıxartdım. Yəni, kəsri tərsinə çevirilir axı vuranda, böləndə. O zaman da qalxdı yuxarı. İndi nə edirəm? Mega hissələrim eynidir. Megalarım getdi. Yuxarı baytdı, aşağı bitdi. Mən də öyrəndim ki, baytdan bitə keçəndə, tərsinə keçəndə vurmalıydım ki, üstündə 3-ə. Düzdür mü? O zaman yazıram bərabərdir. Gəlin buradan yazıq. 16 vurulsun 2 üstündə 3, bölünsün 8. 8 ilə bu 2-3 eyni şey demək. Düzdür mü? Ona görə də nəticə olaraq qalır nə? 16 saniyə. Cavab edir burada D variantı. Sonra baxaq 65-ə. Demək, bu bağlantı fasiləsində verilənlərin ötürülmə sürəti bu qədər saniyədir. Bu bağlantıda nə isə?
Başlayaq bundan. Demək, nədir burada vəziyyət? Ötürülmə sürəti, verifdir V-ni, buradan yazıq. V bərabərdir 16, yenə megabit bölək saniyə. Vahidlərini yazmaq lazımdır ki, ixtisar apara bilək. Sonra mənə Q-nü verifdir. Deyir ki, bu qədər həcmli fayl. Q də bərabərdir 4096 kilobayta. Aha, T bərabərdir sualı. T də bərabərdir, bayaqlarım öyrəndi ki, Q bölünsün, V olmalıdır. Başlayıram buradan. T bərabərdir. Q'nin qiyməti 4096 kilobayt bölünsün. 16 megabit bölünsün də yuxarı çıxmalıdır dedik saniyə. İndi burada mən artıq iki tərəfli çevirmə aparmalıyam. Bura kilodur, bura megadır. Bura baytdır, bura bitdir. İki tərəfli çevirmə aparmalıyam. Başlayıram yazmağa. Bit, bayt, kilobayt və megabayt. Bu hissələri yazdım, dayanıram. İndi kilobaytdan mən megabayta keçid eləməkdən ötürü. Bax, buradan bura keçid eləməkdən ötürü bölməliyim ki, üstündə ona, düzdür mü? Yazıram, bərabərdir. 4096, 4 vurulsun ki, üstündə 10 deməkdir. Və yaxud da qısa olaraq ki, üstündə 12 şəklində də yaza bilərəm mən bunu. Gəlin yazıq, 2 üstündə 12. Bir də aşağıda 16 var, 16 da ki, üstündə 4 deməkdir. İndi mən baxın, kilodan dedik ki, megaya keçməkdən ötürü bölməliyəm. Bölmə də aşağıda olduğuna görə ki, üstündə 10 bura yazırım, burax. Yəni, bölmə kəsir xəttinin altında olmalıdır. Bunlar riyazi qaydalardır. Yəni, əslində, mənim qaydalarım informatika heç bir aidiyyatı yoxdur. Sadəcə olaraq geniş izah eləmək lazımdır. Sonra gəlir burada nə? Byte bir də bit hissəsi. Byte-dan da bitə keçəndə nə eləməliyəm? Vurmalıyam ki, üstündə 3-ə. Demək, yuxarını da vururam ki, üstündə 3-ə. Bir dənə mənim qalır onda. Bütün vahidlərim ixtisar gedir, qalır bir dənə yuxarıda saniyəm hələ ki. Bərabərdir. Bu eləyir ki, üstündə 14. 14. Bu da eləyir ki, üstündə 15. Belə yazıq, 15. Aha, 14-dən 15-in ixtisar gedir, yuxarıda qalır nə? 2 saniyə. Cavab eləyir A variantı. Sonra gələk 66-ya. Aha, 66-da da yenə eyni şəkildə. Əslində, deyərdim ki, bunlar hamısı eyni qaydalardır, eyni arıcılıqla gedir. Sadəcə biz çevirmə problemi ola bilsin ki, yaşayırıq. 66-ya baxaq. Modemin sürəti bu qədər olarsa, bu modemin bir saniyə ötürdüyü informasiyanın həcmini tapın. Heç nə. Neynəməliyəm burada? Gəlin bunu ağ qələmdən burada sol tərəfdə yazaq. Demək, modemin sürəti neçədir? 128 min. 128 min, 1, 2, 3 bit bölək saniyə. Saniyə. Bu mənim sürətimdir. V bərabərdir yazırım. Bir də T bərabərdir saniyədir. 1 saniyə. Okey. İnformasiya həcmi. Q də bərabərdir VT olmalı. Düzdür mü? Q bərabərdir VT düsturuna əsasən. V-nin qiyməti 128 min bit bölünsün saniyə. Vurmalıyım T-yə. Yəni 1 saniyəyə. Bu da saniyələrin ixtisarı gedir, qalır. Bunu buna vuranda 128 min bit eləyir, düzdür mü? İndi 128 mini biti. Mənə deyir, çevir ya bayta, ya da kilobayta. Bayta gəlin çevirməyə çalışaq. Bitdən bayta gəlin keçəndə görək, nəyə inirdik? Bit idi, sonra bayt idi. Buradan bura keçəndə bölməli idim ki, üstündə 3-ə. Deməli, mən buranı bölərəm ki, üstündə 3-ə, yəni 8-ə. Bərabərdir. Gəlin, belə promoy 8 yazaq. Aha. 12-nin içində 8 bir dəfə. 48-in içində 6 dəfə. Qalın üçlərin sıfırımda qalır olduğu üçün. 16.000 bayt. Cavab edir burada A variantı. Keçək digər sualı 67. İnternetin ötürülmə sürəti bu qədər olarsa, yazıram ki, internetin ötürülmə sürəti, yəni V bərabərdir 10 megabit bölək saniyə olarsa, T bərabərdir 32 saniyə həcmli informasiyanı ötürmək olar. Hansı həcmli? Hə, Q-nü soruşur bizdən. Q bərabərdir, vururam bir-birinə. Bunu saniyə yazdım, 3 dəqiqə. Aha, nə edirim burada? 10 megabit bölək saniyəni vururam 32 saniyəyə. Saniyələrim ixtisar gedir, qalır 320 megabit. Baxıram ki, megabit yoxdur, megabayt var. Mən də megalarım eynidir, düzdür mü? Bitdən bayta keçid yolunu öyrənirəm. Nə idi? Bitdən keçid eləyəndə bayta, bitdən keçmək istəyirəm bayta. Bölməliyəm 2 üstündə 3-ə. Demək ki, mən bunu bölməliyəm 8-ə. 32 8-ə böləndə eləyir neçə? 40 megabayt. Cavab edir burada. A variantı. Göyünə işarə eləyək. A variantı. Şəb.
Sonra 68, değil mi? Yine eyni şekilde yoruldum eyni suallardan artık. Deyir ki, sürəti, yəni V bərabərdir 4 megabit bölü saniye. Olarsa 16 saniyeye, T de beraber de 16 saniye. Okay. Həcmli informasiya ötürmək olar, yəni Q'nu soruşur. Q de beraber de VT olduğuna göre 4 megabit bölü saniyeni vuraram 16 saniyeye. Saniyeleri mixtar gedər, beraber de 4 defa 6, 24, 64, 50 megabit. Yine bakıram ki, bu tarafı megabitdir, buram ama megabayt. İndi mən bunu bitdən bayta keçəndə yenə yazıram. Hər dəfə yazıram ki, yadınızda qalsın. Bitdən bayta keçəndə nə eləməliyəm? Baxın, buradan bura bölməliyəm 2 üstündə 3-ə. Deməli, buranı da bölürəm 2 üstündə 3-ə, yəni 8-ə, belə deyək. O da elindən 8 megabayt. Cavab edir burada Y variantı. Sonra 69. 256 megabayt həcmli informasiya internet üzerinden 64 saniye ötürülmüştü. Bak burada deyir ki, Q bərabərdir 256 megabayta. İnformasiya internet üzerinden 60 saniye, 64 saniyeye ötürülmüştü. Bu informasiyanın ötürülme sürətini tapın. V'ni soruşur mənim. V'ni de tapanda yine eyni şekilde. Q bərabərdir VT düsturuna əsasən. V'ni buradan tapanda Q'nü T'ye bölməliyim. Düzdür mü? Demek V bərabərdir. Q'nün qiyməti 256 megabayttı. Bölək 64 saniye. İndi yoldaşlar, 256 iki üstünde 8 deməkdir. 64 iki üstü 6 deməkdir. Baxıram ki, mən də burada megabit var, kilobit var vesaire. Mən bunu megabayt da düzdür mü? Baytdan bitə keçəndə neyini yerdim? Birinci bit gəlirdi, sonra bayt gəlirdi, düzdür mü? Buradan bura keçəndə mən bunu vururdum iki üstünde 3-ə. İndi gəlin baxaq. Buranı vursam 2 üstü 3'e göre alınır mı? 2 üstünde 3'e. Buradan bu ixtisar gelir. Qalar bərabərdir. 8'dan 6 çıxanda eləyir 2. Düzdür mü? Yəni 2 üstünde 2'yi vurak 2 üstünde 3 megabit bölək saniye. Bunda qiyməti eləyir 2 üstü 5. 2 üstü 5'imde 32 deməkdir. Daha dənə-dənə yazmaqdan yoruldum. Cavab eləyir 32 megabit bölək saniye. Yəni cavab A variantı. Sonra 70. Siz mənə fikir vermeyin, siz özünüz daha çox dənə-dənə xırda-xırda yazmaya çalışın. Çünki bu sizin için daha önemlidir. Yazdıqca öyrənəcəksiniz. Ya mən çalışım sürətli keçim buraları. Əsas mənim məqsədim yol göstərməkdir sizə. Yolu göstərəndən sonra artıq avtomatik olaraq siz həll edə bilərsiniz hər şeyi. İnşallah bu videonu iki dəfəyə qutararıq. Çünki mənim başqa dərslərim də var. Bundan əlavə, yəni video izahı da inşallah 70 tane sual məncə kifayət edir. Bu sualı da sonuncu olarak izah edeyim. Demek deyir ki, nə? Q bərabərdir 512 kilobayta. Aha. İnternet üzerinden 4 saniye ötürülmüşsü. Yəni T bərabərdir 4 saniye olarsa, bu informasiya ötürülmə sürətini, yəni yine eyni şekilde V'ni tapın. Q bərabərdir VT düsturuna əsasən mən V'ni tapsam, Q bölünsün T olar. Aha. V'nin də qiyməti bərabərdir. Q nədir? 512 kilobayt bölünsün. T'nin qiyməti nədir? 4 saniye bərabərdir. 512 2 üstündə 9 deməkdir. 4 saniyədə 2'nin kvadratı deməkdir. Yenə baxıram ki, burada megabit falan var. Megabitlərindən gəlin bir dənə yadımıza salıq görək. Kilobayt var idi. Megabayt var idi. Hələ ki, bayt hissələrini işləyək. Demək, bir dənə yaxşı gəlmələ yazıq. Bit idi, bir də bayt idi. Düzdür mü? Baytdan bitə keçəndə nə edirdim? Vurmalıydım 2 üstündə 3-ə. Gəl bunu yazaq. Buranı deməli yazıram. Vuraq 2 üstündə 3. Burası okeydir. Sonra megasına keçmək lazım. Düzdür mü? Kilobaytdan megabayta keçəndə buradan buraya da keçəndə bölməliyəm 2 üstündə 10-u. Çünki baxıram ki, megalar daha çoxdur burada. Demək, bunu da böləsi olsam 2 üstündə 10-a ödəyir. Yuxarı eləyir. Demək, 2 üstündə bərabər 2 üstündə 12, aşağı da edir 2 üstündə 12. 2, 12. Bunlar da ixtisar gelir, cavab edir neçə? 1 megabit bölək saniye. Cavab edir nə? B variantı. Yox. Məncə bugünlük bu qədər kifayət edir. İnşallah ki, videom xoşunuza gəlibdi. Bunun şərh bölməsində mənə qeyd edin, iradlarınızı, fikirlərinizi bildirməyi yadınızdan çıxartmayın. Kanala abunə olmağı unutmayın. Dostlarınızla paylaşın. Yəni sizin mənə dəstək olmağınız bunun daha çox insana ulaşmasına yardımcı ola bilər. Sağ olun, salamat qalın. İnşallah ki, növbəti dərslərdə
daha yaxşı, daha belə deyək də, irəli testlər izah eləyə bilərəm. Sadəcə olaraq hələ ki güvənlə işləyirik, amma başqa testləri də işləyə bilərik. Sizin fikirləriniz varsa, istəkləriniz varsa, hansı mövzunu, hansı testi işləməyimi istəyirsinizsə, zəhmət olmasa şərh bölməsində bildirin. Sağ olun, hər birinizə uğurlar arzulayıram. Mənim üçün gecədir, artıq gecəniz xeyrə qalsın.